in the contemporary business environments. And of course, today, Mr. Gassimov is the chairman of Pasha Holdings, which is the leading holding organization here. And he has a very distinguished business career, starting from Unibank, starting from Bank of Baku, and from 2017, he is the chairman of this leading financial and leading holding company in the country. So without further ado, Mr. Chairman, the floor is yours. George, thank you very much for introduction. It's a pleasure. Hörmətli forum iştirakçıları, hamını salamlayıram. Burada sizinle olmak benim için şərəfdir. Əminəm ki, bütün iştirakçılar bu bir neçə günü çox maraqlı və faydalı keçirdilər. Mən eyni zamanda axır bir neçə ilə baxsaq, bizim UNEC tərəfindən keçirilən forumlar və artmasını görürük və çox keyfiyyətli, məzmunlu forumların keçirilməyini hər birimiz şahidik və buna görə mən şəxsən bir vətəndaş olaraq və eyni zamanda biznesin nümayəndəsi olaraq, başda Ədalət müəllim olaraq bütün UNEC komandasına öz minnətdarlığımı bildirmək istərdim. Mövzuya keçəndə qısa olaraq mən yəni biz bu mövzunu yaşayırıq. Biz post-pandemik desək də hələ ki pandemiyanın içindəyik, amma artıq hansısa trendləri görürük, canlı şahidləri və nələr baş verir biznesdə artıq bugün və nələr baş verəcək bizim gördüyümüz məsələlərdən. Bilis Paşa Holding ətrafı diversifikasiya olmuş bir holdingdir. Biz bir neçə sahədə iştirak edirik. Ona görə bunları, trendləri artıq mənim fikrimcə görə bilirik və bunlarla sizdən bölüşmək istərdim. Çox praktik olaraq, yəni teoriyaya çox gedməyərək, praktik olaraq bölüşmək istərdim. Bu prezentasiya üçün şey var, yoxsa? Qısa olaraq, yəni biz əsas olaraq nələrdir trendlər? Yəni, 4 dənə böyük trend görürük yəni, bizim şirkət olaraq. Və bu trendlərin birinci trend uzaqdan işləmə və work from home. Təşəkkür edirəm. Yəni evdən işləmə prinsipləri. Bu şeylər çox açıq aydın özünü göstərməyə başladı. Bilirsiniz, bu post-pandemiyadan qabaq da artıq bir neçə şirkətlər bu təcrübə ilə praktika edirdi. Amma keçən sənə hər birimiz artıq buna məcbur olduq. Ona görə bunu öyrənmək, görmək bunu çalışır və bunun effektini hiss etməyə başladıq. İkinci trend sürətləndirilmiş formada rəqəmsallaşdırma. Bu da yenə də hansısa formada məcburi oldu. Rəqəmsallaşdırma neçə illərdir artıq ən maraqlı və ən diqqət çəkən məsələlərdən biridir. Amma pandemiya dövründə sürət ciddi artmağa başladı. Üçüncü faktor, psixoloji faktorlar deyirik biz buna və ya insanların təcrübələrinə, yaşayış təcrübələrinə təsir edən faktorlardır. Dördüncü də makro faktorlar, hansılar ki, artıq trend olaraq nələrdənsə danışmaq olar. Evdən işləmə məsələlərini biz nələri görürük? Artıq bunun içində 4 bloka bölmək olar. Birincisi, talanta olan, yəni işçiləri olan təsir. Çox ciddi olaraq biz artıq insanların daha da mobil olmağına, yəni iş yerini dəyişmək məsələlərini görməyə başladıq. Burada da daha çox beynəlxalq, yəni qlobal mobil yer dəyişmələrdən danışılır. Yəni son neçə illər ərzində biz Azərbaycanda və dünyada bilirsiniz ən çox tələb olunan professiyalardan biri developerlar, IT proqramistlər, data scientistlər və buna oxşar bir professiyalardır. Və Azərbaycandan biz bu işçilərin axımını görürdük. Bizim üçün bu həmişə problem idi. Ona görə özümüzün də tələbimiz var. Amma bir çox ölkələrdən, istər Avropadan, istər Amerikadan əsasən çox ciddi, yəni yaxşı professionalları headhunt eləyirdilər, tapırdılar və Azərbaycandan köçürdülər. İndi bu sürətləndi. Nəyə görə? Ona görə ki, iş maraqlı olsa da bir çox insan köçmək sadəcə istəmirdi. Valideynlər buradadır, dostlar buradadır, öyrəşiblər, qalırlar və s.
İndiki dövrdə bu work from home, yəni uzaqdan işləmə prinsipləri imkan verir ki, ölkəni dəyişməyərək artıq xarici şirkətin bir işçisi olasın. Yəni o belə deyək, məsələ hansı ki, onların o qərarlarının qabağını alırdı, artıq o qədər də aktual deyil. Ona görə bu problemi biz görməyə başlayırıq. İnsanların, yəni workforce, yəni işçi qüvvəsinin qloballaşdırmasından danışmaq olar burada. Artıq yenə də bu mobil yer dəyişmələrə görə artıq hardasa iş qüvvəsinin yerli qüvvə yox, qlobal qüvvə olmağını görmək olur. Bu nəyə gətirib çıxardır? Həmin o talantın və ya işçilərin yəni gücü iş verənlərlə, employerlarla olan münasibətdə güclərini artırır və pozisiyasını gücləndirir. Və eyni zamanda maraqlı bir faktor da hansını ki biz görməyə başlayırıq və inanırıq ki trend olacaq. Bu belə deyək, kişi və qadın arasında olan potensial problemlər hansıları ki qadınlar üzləşirdi keçmişdə karyerada irəliləmək üçün onların qabağını almağa başlayır. Məsəl üçün nəyə görə bu vacibdir? Bilirsiniz, biz ən az Azərbaycandan danışırıqsa, bir çox qadınlar ailə qurandan sonra hansısa dövrdə məzuniyyətlə əlaqədar, yəni uşaqlıq məzuniyyəti ilə hamilə çıxanda istər-istəməz 3-6 ay vaxt itirirdi. Yəni bu iki uşaq olsa bu 6-12 ay vaxt itirmək deməkdir. Karyeranın əvvəlində harda ki o çox özünü göstərə bilir. Yəni işə gəlib özümü göstərməyin əvəzinə həmin məzuniyyətləri götürməli olurdular və bu yenə də karyera inkişafına, gələcək inkişafına təsir göstərirdi. Artıq work from home bu 6-12 ayı ciddi olaraq azaltmağa imkan verir və bu da mənim fikrimcə həmin gender nöqtəyi nəzərdən problem, o yaşadığı problemləri azaldır və imkanları bərabərləşdirir. İkinci məsələ insanların, işçilərin skill seti, bacarığı məsələlərini bilirsiniz. İndi bu evdən işləmək çox yüksək disiplin tələb edən bir şeydir. Bu nöqtəyə nəzərdən yeni bir dəyişiklikdir. Disiplina çox vacib olur, həddindən artıq vacib olur. Şirkət olaraq o işçiləri uzaqdan idarə etmək, yəni onların o qabiliyyət tələb edir artıq, menecerlardan yeni qabiliyyətlər tələb edir. Və bu daha çox nəticə etibarlı olaraq idarə etmə, nəinki proseslə bağlı idarə etmədən tələbə gətirib çıxardır. Sonra biz ofis yəni environment-ından danışırıqsa, burada bir çox məsələlər görünür. Artıq işə getməyə vaxt itirmirsən, birbaşa kompüterin qabağında oturursan, bir görüşdən çıxıb digər görüşə getmək 10 saniyəlik bir vaxt tələb edir. Bu istər-istəməz gün ərzində işlədiyin vaxtın daha effektiv istifadə etməyinə gətirib çıxardır. Amma eyni zamanda insanlar arasında şəxsi münasibətlərin qurulmasını problem yaradır. Bilirsən, biz ofisdə işləyəndə kimisə yoldaşı koridorda görürsən, 5 dəqiqə ailəndə nə baş verir, necəsən və s. bir dialoglar olur və ya çay içəndə, keçəndə bu dialoglar birdən sıfırlanır. İstər-istəməz insanların arasında olan bu münasibətə negatif təsir edir, yəni münasibətlərin qurulmağına. Konfliktlərin artırılmasına, yəni kiçik müqayisələrdə, yenə də ofisdə sonra hansısa formada kimsə üçüncü tərəf olaraq çay içəndə, nahara çıxanda onları neytrallaşdırmaq olur. Burada isə bu konfliktlər yavaş-yavaş toplanıb böyük konfliktlərə gətirib çıxarda bilir. Və sosial network deyəndə işçilər arasında onun azalmasını çıxardır, amma daha çox biznes networkın artırmasına gətirib çıxardır. Ona görə ki, daha çox görüşlərdə iştirak etmək olur. Bir də tələbə bir şey də var, təsir. Bu ofis, daha az ofislərə tələb var və s. Yəni bu, bunun da bu tərəfi də var. Sonra sürətləndirilmiş rəqəmsallaşdırmadan danışsaq. Burada da bir neçə trend görürük. Birincisi, çox ciddi sürətlə artan data toplanır. Ona görə ki, nə qədər insanlar rəqəmsal kanallara keçir,
o kadar daha çok həmin o rəqəmsal kanallarda məlumatlar toplanır, data toplanır. Suni intellektin vacibliyi çok ciddi olarak artık artır ve suni intellekti istifadə etmək artık böyle bir lüks bir şey değil. Bu sadece biznesleri doğrudan da bazarda kalmak ve inkişaf eləmək için artık tələb olunan bir xüsusiyyətdir biznesleridir. Daxili proseslerin avtomatizasiyası ciddi olarak artmağa başlayır. Bir çox məhsullar artık bazara çıxır, inkişaf olunur developerlar tərəfindən. Bütün bu müştəri təcrübəsini rəqəmsallaşdıranda və mütləq qaydada IT platformalarının daha da modernləşdirilməyinə məcburiyyət yaradır. Satışlar daha çox onlayn kanallara başlayır keçməyə və bu istər-istəməz həmin kanallarda marketingi öyrənməyə necə onu etməlisən, sosial medialarda marketingə olan tələbi, bilikləri artıq üzə çıxardır. Ona görə ki, marketinginde, yani de, digital marketingle, rəqəmsallaşdırma kanalında marketingle, standart kanallarda marketing farklı bir şeylerdir. Farklı yolla sən müştəriləri cəlb edirsən, bu bacarığın yaranması tələb olunur. Ve aynı zamanda bu bugün de biz bunu gördük. Yani ki Cənab Muhammed Yunus'u qoşa bildi, bizden iştirak elədi. Bütün bu opportunitylerde, imkanlar da həmin rəqəmsallaşdırmaqdan üzə gələn bir şeylərdir. Misal üçün, hansı şirkətlər, biz özümüz də artıq bunu eləyirik. Qabaq training və form, daxili formlara hər hansı bir xaricdən ciddi profesional cəlb edəndə bu ciddi maddi investisiya tələb edirdi. Ona görə ki, adamın durub gəlməyi, tək logistika yox, ən azı bir-iki gününü itirirdi insan və o çox bahalı bir investisiyaya da istər-istəməz. İndi bunu kimisə dəvət eləmək istəyirsənsə, sadəcə insan öz evindən qoşulub 2 saat trening edib bitirə bilər və bu ciddi olaraq o imkanların, yəni yerli bizneslər üçün o imkanları artırır. Ona görə ki, bunun dəyəri ciddi olaraq azalır. Psixoloji faktorlardan danışsaq, əsas suallardan biri bugün biz geri normaya qayıdacağıq, yoxsa bu artıq yeni normadır, dəyişib. Yəni, məncə bunun doğrudan da cavabı fərqlidir, baxır industriyadan, sahədən asılı olaraq. Mənim fikrimcə emosional belə deyək, xərclərdə insanlar geriyə qayıtmağa çalışacaq. Nədən danışaq? Misal üçün şəxsi səyahətlər, şeylər, trips, yəni səfərlər, bəli, onlar istər-istəməz geri dönəcək. Ona görə ki, insanlar o təcrübəni yaşamaq istəyir. Biz getmək istəyirik, görmək istəyirik, öyrənmək istəyirik və imkan olan kimi, mənim fikrimcə, onlar pandemiyadan qabaqki səviyyə, bəlkə də ondan artıq səviyyə gətirib çıxardacaq. Amma bizneslə alaqədar səfərlər, istər-istəməz onlar rasional qərarların tələbi olur və bizneslər, biz özümüz də yenidə olaraq, hər bir insanın artıq, yox, sən mütləq deyil ki, gedəsən bizim Türkiyədəki biznesdə, oradakı adamlarla görüşəsən, Azərbaycandan da onu zumdan edə biləsən. Bu istər-istəməz biznes səfərləri, mənim fikrimcə ciddi olaraq, uzun müddətli olaraq trendi, yəni orada olan tələbi azaldacaq. Digər bir məsələ, bu bir şok yaşadıq hər birimiz və mən bir çox insanlarda sabahki gün gələcəyimi deyilən bir sual artıq yaranır və bu da istər-istəməz insanların belə deyək, özünün aparmağında qərar verməyinə çox ciddi təsir edir. Mənim fikrimcə short-termizm deyilən, yəni qısa müddətli baxışlar artacaq və uzun müddətli hansı investisiyalardan və s. insanlar biraz çəkinməyə başlayır istər-istəməz olaraq. Yəni ona görə ki, daha çox bugünkü günlə yaşamaq, bugünkü günü günlə həz almaq bir düşüncələr ortaya çıxır və bu da uzun müddətli yəni pulun yığılmasını, toplanmasını yox, pulun bugün xərclənməsinə gətirib arasına çıxardır və bu da insanların yəni təcrübələrinə ciddi təsir göstərir. Bir də doğrudan da ümumi olaraq bir vaxt oldu. Hər birimiz dayanaq düşünək, bu həyat nədir? Biz bu həyatdan nə istəyirik? İstər-istəməz belə bir durumlarda yəni bu çox bilirsiniz, axır 20 ili götürsək, hər şey çox dinamik dəyişirdi. İnsanların düşünməyə vaxtı yox idi. Amma belə şoklar bizi məcbur elədi bunu düşünək. Əminəm ki, burada olan kolleqalar da bir çoxu həyatlarında bəlkə nələrisə artıq dəyişiblər. İstər-istəməz sizin o dəyişdiyiniz
habits, yani privıçkalar veya verdişler böyle o sonunda yine de bizneslere təsirini gösterir. Onu gerek ki hansısa mallara ve hizmetlere talep artır veya azalır. Makro faktorlarda desə, bunlar da çok kısa danışacağım. Mən əminəm ki, son bundan qabaqki iki gün ərzində, yəni ki, çox danışılıb bu lockdownlar, yəni istər-istəməz bu xəstəliklə əlaqəli məsələlər, bu hamısı gətirib iqtisadiyyata ciddi təsir göstərir, iqtisadi artıma ciddi təsir göstərir, vergi yığımlarına ciddi təsir göstərir. Bu, dövlətin xərcləyə biləcəyi məbləqlərə, ya qoya biləcəyi investisiyalara, uzun müddətli investisiyalara öz təsir, negativ təsirini göstərir. Yüksək inflasiya artıq yeni reallıqdır. Bu da, bilirsiniz, bu kriz vaxtı bir çox ölkələr bizneslərə kömək eləmək üçün, insanlara kömək eləmək üçün bu və digər formada pul vəsaitlərini bıraxıblar bazarlara. Bu hamısı bugünkü yüksək inflasiyaya gətirib çıxardır. Supply chain-də olan problemlər, yəni bu nədir? Logistik problemlər çox yaşayırlar, bir çox şirkətlər, hansı ölkələr bağlanır, yenidən açılır və s. İstər-istəməz bu kanalda yaranan problemlər hansısa digər ölkədə istehsala negatif təsir edir. Ona görə ki, keçmişdə aldığı hansısa malı, materialı digər ölkədən gətirənir ki, öz istehsalında istifadə etsin. O gözlənilməyən bir problemlər yaşanıla bilir logistika ilə. Bu hamısı istehsala da negatif təsirini göstərir. Ümumi olaraq bir də son olaraq yəni ki, demək istərdim ki, kənd təsərrüfatının vacibliyi artır. Ona görə ki, yenə də bütün bu problemlər, logistikanın olan problemlər bir çox ölkələrdə bilirik, yəni artıq bunu yaşayırlar. Hansısa insanlar öyrəşmiş şeyləri ala bilmir, qidaları ala bilmirlər artıq. Misal üçün bu yaxınlıqda problem mən görmüşdüm. Deyirlər ki, Böyük Britaniyada bu Christmas-la əlaqədar olan indika, yəni bizim hinduşka problemi qıtlığı yaranıb, insanlar artıq ala bilmir, qiymət artıb, insanlar narazıdır. Bu da hamısı yenə bütün bu logistik və digər problemlərdən irəli gələn məsələdir. Qısa olaraq indi 3-5 dəqiqədə vaxtınızı alacağım. Bütün bu dediyim şeylərin nəticəsi olaraq nədir? Yəni biznesə təsiri nədir? Bu problemlər var, hamımız görürük və trendlər var. Biznesə nəticə olaraq nədir? Bizneslər nələr etməlidir? Bizneslər öyrənməlidir çox çevik olsunlar. Yəni, dünya başlayıb ciddi olaraq dəyişməyə, gözlənilməyən şeylər baş verir. Bütün bu trendlər yenə də sonda nəyə gətirib çıxardacaq? Sadəcə fikirlər var, amma biz bunu yaşamamışıq. Ona görə düzgün adaptasiya olmaq üçün bizneslər çox ciddi olaraq çevikliyə diqqət verməlidir. Bu agile metodologiyaları var, yeni çalışma metodologiyaları. Daha çox ora doğru gedirlər ki, sürəti saxlaya bilsinlər. İnsanların artıq bir çoxu, bu da böyük şirkətlərdə də biz bu problemləri görürük, artıq elan edirlər ki, işçilər qayıtsın iş yerinə. Bir çox işçilər artıq qayıtmaq istəmir, evdən yaşamaq, işləmək təcrübəsi xoşlarına gəlib, onu eləmək istəyir. Və burada gibrid modellərinə keçmək maraqlı olacaq. Mənim fikrimcə, bir çox şirkətlər, böyük şirkətlər gibrid modelləri keçəcək, evdən işləmək imkanı da verəcəklər insanlara. Ona görə ki, yenə də əvvəldə dediyim kimi, talant üzrə müharibə artır, onların gücü çoxdur, güclü işçilər verməyəcəksin imkanı, gedib o bir şirkətdə hansı ki imkanı verir, ora keçəcək. Ona görə bu məcburiyyət olaraq böyük şirkətlərin qabağında hibrid modeli keçmək məsələsi olacaq. Bir də eyni zamanda, amma hibrid nəyə görə hibrid? Ona görə ki, o mən dediyim problemlər, insanlar gəlməlidir, komandalar bir yerdə çalışmalıdır, insanlar özlərini bir kollektiv hiss eləməlidirlər. Ona görə mütləq qaydada bu hibrid modelin tətbiqi məncə çox vacibdir. Biz daha çox outsource, onu da idarə etməyi öyrənməliyik. Yenə necə bizim işçiləri bugün dediyim kimi bir çox ölkələrdən işə cəlb edə bilirlər, onlar Azərbaycanda qalaraq digər şirkətlərə çalışırlar. Biz də gərək öyrənək ki, Azərbaycanda olaraq digər ölkələrdə belə talentları tapaq, onları bizimlə işləməyə, Azərbaycana hətta gəlmədən işləməyə dəvət edə bilək. Bunun üçün onların idarə olunması vacib məsələyə çevrilir. Biz xarici bazarlardan insanları tapmaq, yəni Azərbaycan şirkətləri olaraq və onları yəni onlara cəlb edici təkliflər verməyi, o bacarığı öyrənməliyik. Bilirsiniz, Azərbaycanda bunu çox az şirkətlər eləyir.
Və daxili motivasiyanın, buna ingiliscə intrinsic motivation deyirlər, bunun üstündə çalışmalıyıq. Ona görə ki, yalnız yenə də artıq maddi yolla işini saxlamaq, harada ki, belə böyük bir işçilərə, güclü işçilərə tələb artır, o mümkün olmur. Ona görə insanların artıq nəinki maddi, eyni zamanda mənəvi belə deyə, motivasiyayla biz saxlamalıyıq, insanlar xoşlamalıdır, bu yerdə çalışmağı doğrudan da sevməlidir. Və ona görə bütün bu hibrid modellər, digər imkanlar o işçilərə verilməlidir. Digitalla əlaqədar, rəqəmsallaşdırmalı əlaqədar məlumatlar çoxdur, data artıq çoxdur, amma o datanı sistemli formada yığıb və onu tətbiq etmək, yəni hansı use case-lər deyirlər buna, necə onu tətbiq edəcəksən, sən o yığılan datadan necə düzgün istifadə edəcəksən, onu da öyrənmək lazımdır və artıq düzgünsəm onu çox qısa zamanda bunu eləməlidirlər şirkətlər. Yeni suni intellekt məhsullarının tətbiqini daimi artıq bazarlarda axtarmaq lazımdır və onları daimi olaraq Azərbaycanda tətbiq etmək lazımdır şirkətlərdə. IT platformalara investisiyalar tələb olunacaq ki, açıq IT platformalar olsunlar, API vasitəsilə yenə də kənarda yaradılan məhsulların öz sistemində öz müştərilərə və satmaq üçün IT platformaları çox çevik olmalıdır, çox açıq platformalar olmalıdır. Bir çox şirkətlərdə bu yoxdur, ona görə ki, yenə də 10 il bundan qabaq investisiya olub, 15 il bundan qabaq investisiyalar olub. Bu investisiyalar mütləq qaydada artıq olmalıdır. Və cyber security, yəni təhlükəsizlik, kiber təhlükəsizlik çox vacib temadır. Ona görə ki, nə qədər biz çox keçirik rəqəmsal kanallara, o qədər çox biz həmin risklə üzləşəcəyik və o məlumatların qorunmağı, müştəri məlumatların qorunmağı və s. yəni çox belə deyək, vacib və aktual temalardan biridir. Ona görə kiber təhlükəsizliyə olan investisiyalar da mütləq qaydada artmalıdır. İnsanların dəyişən yaşayış prinsiplərindən əlaqədar gələndə mənim fikrimcə artıq bu problemləri görürlər insanlar daha çox belə deyək, şirkətlər tərəfindən görülən gözəl işlərə, cəmiyyətə geri qaytaran hansı cəmiyyət üçün elədiyi investisiyaları da dəyərləndirməyə başlayırlar və ona görə CSR fəaliyyətini, yəni şirkətlərin Corporate Social Responsibility fəaliyyətində çox digər bir səviyyə çıxmaq lazımdır. Bunu necə etməlisən, necə o investisiyaları seçməlisən, edəndən sonra bunu necə düzgün formada PR etməlisən, bu hamısı yeni bir, belə deyək, bizneslərdən yeni bir yanaşmalar tələb edir. Və artıq hər hansı bir şirkət rəqəmsal kanallarda öz malını və məhsulunu satmayacaqsa, ən qısa zamanda artıq o şirkətlər bazardan çıxmağa məcbur ola bilərlər. Ona görə həmin o məhsulları, rəqəmsal məhsulları necə yaradmaq, o məhsulları necə öz müştərilərinə çatdırmaq rəqəmsal kanallara və çatdırandan da sonra həmin müştəriləri necə o kanalların içində aktiv saxlamaq kimi suallar ortaya çıxır. Hamısı bu biznesdən yeni yanaşmaları, yeni bilikləri tələb edir. Makro məsələlərdə yenə də bu məndən qabaq Orxan Məmmədov da yəni KOBİ-nin rəhbəri danışdı. Orada da biz gördük, dövlət artıq başlayır, başa düşür ki, bizneslərdən daha da yaxın olmalıdır, bizneslərdə dəstək verməlidir. O dəstək yalnız hansısa formada subsidiya yolu ilə yox, ümumi imkan yaratmaq məsələlərdir. Burada mənim fikrimcə dövlət daha da aktiv və hardasa yaxşı sözün yaxşı mənasında aqressiv addımlar atmağa başlayacaq. Bu publik və public-private partnership partnerluğa gətirib o cür imkanları artıracaq ildən ilə. İnflasiyanın artımı da eyni zamanda bu bütün xərclərə təsir edir. Mütləq deyil ki, bizneslər həmin xərcləri çəkdikcə mallarının və xidmətlərinin qiymətlərini də eyni qalxıza biləcəklər. Ona görə o nöqtəyə nəzərdən xərclərin idarə olunmağı və biznes proseslərinin effektivləşdirilməyi də o əsas məsələlərdən biridir gündəmdə olan. Bir də dövlətlər, yenə də bu short-termizm barəsində danışdıq. Onun qabağını almaq üçün yenə də hər bir biznes uzun müddətli investisiyalar tələb edir ki, investisiyalara bugün qoyulan investisiyalar gələcəkdə həmin o iqtisadi artıma gətirib çıxardır. Onu necə motivasiya eləsin bizneslara ki, hansı yolla o riskləri bölüşmək vasitəsilə mi, hər hansı digər instrumentlərimlə ki, bizneslara bu investisiyaları eləməyə dövlət tərəfindən mənim fikrimcə
addımlar atılacaq. Bu qədər, mən özür istəyirəm deyəsən, biraz vaxtından çox danışdım. Sadəcə bu fikirlərin hamısı ilə bölüşmək istəyirdim sizdən. Çox ümid edirəm ki, hər hansı bir yeni, özü üçün yeniliklər də götürə bildiniz və bu trendləri bizim bugün yaşadığımız, yenə də deyirəm, bu teoretik bir şey deyil, bunun hər birini demək olar ki, biz Paşa Holding şirkətləri ailəsində müxtəlif bizneslarımızda hiss edirik və bunu sizinlə bölməyə özümə borc bildim. Bir də çox sağ olun, dəvət etdiyinizə görə. Sağ olun.